Buraxılışımızı digər xəbərlərlə davam etdiririk. Prezident İlham Əliyevin tapşırığına əsasən növbəti dəfə əhalinin pulsuz tibbi müayinəsinə başlanılıb. Hər il ölkə üzrə 5 milyondan çox insanın iştirak etdiyi bu aksiya xəstəliklərin vaxtında aşkar olunmasına xidmət edir. Şimal bölgəsinin əhalisi bu dəfəki aksiya ilk gündən fəal qoşularaq yaradılan şəraitdən istifadə edirlər. Qusar və Qubanın tibb müəssisələrindən hazırlanan süjeti izləyək. Artıq 5-ci ildir ölkə başçısının tapşırığına əsasən Respublika əhalisinin tibbi müayinəsi keçirilir. Bütün bölgələrdə olduğu kimi, Şimal bölgəsində də bugündən etibarən aksiyaya start verilib. Şimal bölgəsində olan bütün xəstəxanalar dövrün tələblərinə uyğun müasir avadanlıqlarla təchiz edilib. Bu da sakinlərin daha dəqiq müayinə olunmasına şərait yaradır. Quba rayon mərkəzi xəstəxanasının 230 çarpaylıq yeni binası Prezident İlham Əliyevin iştirakı ilə 3 ay əvvəl istifadəyə verilib. 20 şöbədən ibarət xəstəxanada əhaliyə yüksək səviyyəli xidmət göstərmək üçün hər cür şərait yaradılıb. Əhalinin pulsuz tibbi müayinəsi bu xəstəxanada, eləcə də kəndlərdəki tibb məntəqələrində aparılacaq. Bunun üçün həkim briqadaları yaradılıb. Bu briqadalara terapevt, kardioloq, cərrah, nevropatoloq, oftalmoloq kimi müxtəlif ixtisaslı həkimlər daxildir. Gəldim bugün. Bu xəstəxanada müayinə oldum, aparatlardan ucudan keçdim, ürək həkimindən keçdim, yaxşı da qarşıladılar, yaxşı münasibətlə məni yola saldılar. İndi gəlmişəm həkim yanına, həkim də bu diaqnozu görə mənə resept yazacaq, həndə müalicəvi davam etdirəcəm. Bu ilki aksiyada Qusarda 98 min sakinin müayinədən keçməsi nəzərdə tutulur. İlk gün Qusar rayon mərkəzi xəstəxanasında 450-dən çox sakin tibbi müayinədən keçib. Qusar mərkəzi xəstəxanasına müayinəyə gəldim. Terapevtin yanında müayinədə oldum və analizləri verdim və həkim mənə resept yazdı. Bu reseptə uyğun müalicə alacağım. Ehtiyac olduğu halda pasientlərə ultrasəs, kardioqram, rentgen və... Sağ gözümdən əziyyət çəkirəm. Mən doktorların vasitəsilə müayinə olundum və müayinə olunandan sonra onlar məndə katarakt xəstəliyi, yəni göz xəstəliyi təyin elədilər. Və indi inşallah 6-cı günü əməliyyat olunacaq və inanıram ki, gözümün əməliyyatı keyfiyyətli, yəni başa çatacaq. Rayon sakinləri tərtib edilən qrafika uyğun Mərkəzi Rayon Xəstəxanası ilə yanaşı kənd sahə xəstəxanalarında da müayinə olunurlar. Bütün həkimlərin müayinələrindən keçmişəm. İndi hal-hazırda kardioloqun yanındayam. Davlənmə əlaqədar. Hər şey yaxşıdır. Resept yazıb mənə doktor. İndi hal-hazırda evi təyinat verib. Xəstəlik aşkarlandığı halda sakinlər stasionar və ambulator müalicəyə cəlb olunurlar. Zəruri hallarda pasient daha ətraflı müayinə üçün Bakıdakı ixtisaslaşmış xəstəxanalara göndərilir. Xəstələr gəlirlər, terapevtin baxışından sonra hansı mütəxəssisə lazımdırsa göndərirlər kardioqrama üçün. Müayinələr vaxtı ən çox bizdə yenə də həmişə kimi aydın olduq təzyiqli xəstələrimiz olub. Onlara biz öz tövsiyələrimizi vermişik. Dövlət başçısının göstərişinə uyğun olaraq hər il 5 milyondan çox insan pulsuz tibbi müayinədən keçir. Elnur Teymurov, Elçin Qurbanov, Elnur Orucov xəbərlə.